İşe götürmə marafonu. Gözəl səslənirəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi belə bir təşəbbüsə imza atıb. Burada 2000-dən çox vakansiya təqdim olunur və ən əsası isə şəhid və qazi ailələrinə bu təşəbbüs daha çox keçərlidir. Əslində bu imtiyazlardan, bu imkanlardan yararlanırlar bir çoxları. Demək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu marafonu başlayıb və bu marafon həm özəl iş təklif edən, özəl sahədə iş təklif edənlər, həm də dövlət sahəsində çalışan qurumlara da aiddir. Yəni, işləmək istəyirsəniz, xüsusilə də ictimai işlər də burada nəzərdə tutulur ki, parklarla, ətraf aləmi təmizliyi ilə, yəni müxtəlif sahələrə aid olan işlər var ki, bu işə götürmə marafonunda vətəndaşlara təqdim olunub. Ətraflı hansı işlərdir, neçə nəfər işə qəbul olunub bu haqda indi biz biləcəyik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin başlatdığı məşğulluq marafonuna qoşulan işə götürənlərin sayı 464-ə çatıb. Layihədə 2107 vakansiya təqdim olunub. Artıq 583 qazi və şəhid ailəsi üzvü işə götürülüb. Onlardan 476 nəfəri qazi, 107-si isə şəhid ailəsi üzvüdür. İşlə təmin olunan şəxslərin böyük bir qismini qazilər təşkil edir. Müraciət ilə işə götürənlər arasında əlbəttə ki, həm dövlət, həm də özəl müəssisələrdən olan işə götürənlər vardır. Daxil edilən vakansiyaların biz sahələr üzrə bölgüsünü də söyləyə bilərik. Burada əsas üstünlüyü, daha çoxluğu, tikinti, kənd təsərrüfatı, emal və xidmət sahələri tutur. Yaqub Bayramov və Minə Manaflı da məşğulluq marafonuna qoşulan şəxslər sırasındadırlar. Müharibə bitdikdən sonra mən dövlət məşğulluq agentliyinə müraciət elədim, işsiz kimi qeydiyyatı alandım və hal-hazırda işləyirəm. Biz parkların təmiri və abadlaşdırma işini görürük, yenidən qurmasının bərpasını işləyirik. Magistraturanı bitirdikdən sonra iş axtarırdım. Məşğulluq marafonu yarandığını eşitdikdən sonra məşğulluq filialına müraciət etdim və işsiz olaraq qeydiyyata alındım. Müsahibəyə gəldikdən bir həftə heç keçməmiş, işə başlaya biləcəyimi dedilər və gəldim və işə başladım. Dövlət Məşğulluq Agentliyinin rəsmi saytında marafonla bağlı xüsusi bölmə yaradılıb. Həmin bölmədə müraciət üçün forma hazırlanıb. Layihəyə iyun ayında qəhrəmanlarımızın məşğulluğuna birgə dəstək olaq devizi ilə start verilib. Vakansiyalar üzrə işlərə göndərişlərin verilməsi prosesi davam edir. Nərgiz Ərəsunqızı, Fərəc Babayi, Teleşəhər.